Hesab edirəm ki, ən azı bir neçə həftə ərzində əməliyyatlar Ukraynada davam edəcək və mən sonunda düşünürəm ki, Rusiya qarşısına qoyduğu strateji məqsədlərə Ukraynada nail olunacaq. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Qonağım isə siyasi elmlər üzrə fəlsəfə doktoru Mətin Məmmədlidir. Mətin müəllim, xoş gördük sizi. Xoş gördük. Mətin müəllim, bilirsiniz ki, artıq Rusiyanın Ukrayna ərazilərinə hücum etməsindən bir aydan çox vaxt ötür. Ancaq Rusiya nəticə əldə edə bilmir. Sizcə Rusiya niyə Ukrayna ərazilərində irəliləyə bilmir? Qeyd etdiyiniz kimi, artıq Rusiyanın Ukraynada başladığı hərbi əməliyyatlardan bir aydan artıq vaxt keçib. Ancaq Rusiya nə strateji, nə də operativ taktiki məqsədlərlə Ukraynada nail ola bilmir. Və hesab edirəm ki, burada ən vacib məqam təbii ki, Ukrayna ordusunun, Ukrayna xalqının göstərdiyi müqavimətdir. Və bu məsələ hesab edirəm ki, Rusiya tərəfindən də, yəni hərbi əməliyyatlar başlamamışdan əvvəl də bu dərəcədə nəzərə alınmamışdır. Yəni onlar gözləmirdilər ki, Ukrayna ordusu, Ukrayna xalqı bütövlükdə Rusiyaya qarşı, Rusiya ordusuna qarşı müqavimət göstərə bilsin. Yəni belə bir müqavimət potensialına malik olduğunu Rusiya gözləmirdi və hərbi əməliyyatlar davam edir hal-hazırda və quru əməliyyatlarında demək olar ki, Rusiya ordusunun hücumlarının qarşısı əsasən alınıb, hal-hazırda mövqe deyişləri gedir Ukrayna müxtəlif hissələrində, ərazilərində, hətta bir sıra yerlərində, yəni Kiyev vilayətində, Xarkov vilayətində, Xerson vilayətində, hətta Ukrayna ordusu əks hücum əməliyyatlarına keçiblər, müəyyən əraziləri azad ediblər, yəni hal-hazırda vəziyyət təxminən belədir. Mətin müəllim, bilirsiniz ki, Ukrayna hücum etdiyinə görə Rusiyaya çox ağır sanksiyalar tətbiq olunub. Eyni zamanda Ukraynaya ABŞ başda olmaqla digər qərb dövlətləri hər cür hərbi texniki yardım edirlər. Yəni, bu şəraitdə Ukrayna xalqının da müqavimətini qeyd etdiniz. Ukraynanın qalib olacağını düşünürsünüz mü? İlk növbədə hesab edirəm ki, Ukraynanın bu səviyyədə müqavimət göstərməsinə, Rusiya ordusuna qarşı təbii ki, Ukrayna xalqının, Ukrayna ordusunun döyüş qabiliyyəti, döyüş ruhu, motivasiyası bütövlükdə böyük rol oynayır. Amma eyni zamanda onu da nəzərə almaq lazımdır ki, hal-hazırda Ukrayna, Ukrayna ordusuna Avropa dövlətləri, qərb, bütövlükdə kollektiv qərb çox ciddi dəstək verir həm hərbi baxımdan, həm kəşfiyyat baxımdan, həm iqtisadi baxımdan və bu dəstək bu günlərdə Ukraynanın ciddi müqavimət göstərməsində Rusiyaya qarşı mühüm rol oynayır. Yəni burada mən iki məqama xüsusidir. Birinci məqam təbii ki, Ukrayna xalqıdır, yəni Ukrayna ordusunun döyüş qabiliyyətidir, döyüş ruhudur. Digər vacib məqam isə ilk növbədə Ukraynaya göstərilən bu dəstəkdir. Yəni, perspektivdə hələ ki, hərbi əməliyyatlar davam edir və nə qədər davam edəcəyi ilə bağlı da mənə elə gəlir, indi fikir bildirmək doğru olmazdır. Yəni, tərəflərdən hər hansı biri tam üstün mövqədə deyil, yəni nə Rusiya, nə Ukrayna. Və hesab edirəm ki, ən azı bir neçə həftə ərzində əməliyyatlar Ukraynada davam edəcək və mən sonunda düşünürəm ki, Rusiya qarşısına qoyduğu strateji məqsədlərə Ukraynada nail olunacaq. Ümumiyyətlə, necə düşünürsünüz, bu müharibə döyüş meydanında yoxsa diplomatiya masasında həll olunacaq? Təbii ki, ilk növbədə döyüş meydanında müharibənin nəticələri həll olunur. Yəni, döyüş meydanına əsaslanaraq diplomatik danışıqlar aparılır. Baxın, hərbi əməliyyatlar başladıqdan qısa müddət sonra Ukrayna ilə Rusiya arasında artıq danışıqlar prosesi Belarusda başladı. Danışıqların ilk raundunda Rusiyanın mövqeyi ilə sonrakı raundlarında danışıqların Rusiyanın mövqeyi arasında çox ciddi fərq yaranıb, yəni bunu Ukrayna rəsmiləri də qeyd edirlər və burada da əsas rolu təbii ki, döyüşlərdə, yəni cəbhədə baş verən hadisələr, baş verən hərbi əməliyyatlardır. Yəni ilk növbədə mən burada təbii ki, yəni bütövlükdə bu müharibənin nəticələrini həll edən əsas məsələ təbii ki, cəbhədə həll olunur və diplomatiya sərzi olaraq o cəbhədə baş verənləri siyasi
diplomatik formada yekunlaşdırır. Yəni masada müharibəni yekunlaşdırır. Mətin müəllim, qeyd etdiniz ki, Rusiya Ukraynada qalib ola bilməyəcək. Bu təqdirdə Rusiya prezidenti Putin nüvə silahından istifadəyə göstəriş verə bilərmi? Bilirsiniz ki, bu məsələ son günlər çox aktualdır. Təbii ki, o da ehtimallardan biridir və bu ehtimal xüsusilə də Rusiya Ukraynada ciddi uğurlar əldə etmədikdən sonra bu ehtimal daha da artıb və son günlər Rusiya rəsmiləri də bunu davamlı olaraq qeyd edirlər ki, Rusiya özünün nüvə silahından istifadə edə bilər. Yəni Rusiyanın uğursuzluqları, Ukraynada üzləşdiyi uğursuzluqlar təbii ki, Rusiyanın nüvə silahından istifadə etmə həddinə qədər prosesləri inkişaf etdirə bilər. Amma nüvə silahından istifadə çox böyük risklər yaradır. Yəni düşünürəm ki, hər halda elə bir Ukrayna tərəfində vəziyyət prosesləri elə bir mərhələyə gəlib çıxacaq ki, hər halda nüvə silahından istifadəyə ehtiyac qalmayacaq. Mətin müəllim, elə yeri gəlmişkən bu arada yəqin diqqət edirsiniz, Rusiya-Ukrayna arasında müharibə getdiyi bir zamanda Qarabağda da vəziyyətin gərginləşdiyi barədə məlumatlar yayılır. Yəqin məlumatınız var, Ermənistan baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinə zəng edib vəziyyətin gərgin olduğunu bildirib. Sizcə Qarabağda nə baş verir? İlk növbədə Qarabağda baş verən hadisələr, yəni bugün növbəti dəfə Qarabağda vəziyyət gərginləşib. Yəni burada da əsas səbəb yenə də Ermənistanın və Ermənistana bağlı olan Qarabağdakı separatçı qurumun fəaliyyəti ilə bağlıdır. Yəni Ermənistan bugünə qədər 10 noyabrda imzalanmış üç tərəfli bəyanatın 4-cü bəndini və eyni zamanda digər bəndlərini də həyata keçirməyib. Yəni hələ də Qarabağda qanunsuz erməni hərbi birləşmələr mövcudluğunu davam etdirir və belə olunanda təbii ki, müntəzəm olaraq Qarabağda vəziyyət gərginləşəcək. Yəni ilk növbədə Azərbaycan haqlı olaraq Qarabağda qanunsuz erməni hərbi birləşmələrin mövcudluğunu, ümumiyyətlə separatçı bir rejimin həmin ərazidə mövcudluğunu özünün müstəqilliyinə, ərazi bütövlüyünə, suverenliyinə yönələn böyük bir təhdid hesab edir və təbii ki, Azərbaycanın həm siyasi, həm hüquqi, həm mənəvi haqqı var ki, üç növbədə Qarabağda belə də mümkündürsə öz təhlükəsizliyini, milli maraqlarını, yəni müstəqilliklə, suverenliklə, təhlükəsizliklə bağlı maraqlarını təmin etsin. Yəni bunu biz antiterror əməliyyatları da deyə bilərik və yaxud başqa formada da adlandıra bilərik. Yəni bu ilk növbədə yenə fikrimi təkrar etmək istərdim ki, ilk növbədə Ermənistanın hələ də üzərinə götürdüyü öhdəlikləri həyata keçirməməsi səbəbindən Qarabağda bugün növbəti gərginlik yaranır. Yəqin məlumatınız var, elə bu günlərdə Rusiyanın müdafiə naziri Sergey Şoygu Azərbaycanın müdafiə naziri Zakir Həsənova zəng edib. Sizcə bu zəng nə anlam kəsb edir? Siz bayaq qeyd etdiyiniz kimi son günlər bölgədə vəziyyətin gərginləşməsi səbəbindən Ermənistan baş nazirinə Rusiya müraciət edib. Bildiyiniz kimi dünən Rusiya prezidenti ilə telefon danışığı olub. Ondan əvvəl Amerika Birləşmiş Ştatları rəsmiləri ilə telefon danışıqları olub. Daha sonra Fransa prezidenti ilə danışıqlar. Qənaətin Minsk qrupunun hər üç həmsədrinə Ermənistan müraciət edib ki, yəni bizdən şikayət olaraq, Azərbaycana şikayət olaraq müraciət edib ki, güya Azərbaycan orada hansısa bir atəşkəs rejimini pozmaq istəyir. Xeyr, yəni bizim Şoygunun da zəngi məhz bu Ermənistanın müraciəti ilə bağlıdır. Bilirsiniz ki, bölgədə təhlükəsizliyə bütövlükdə Rusiya sülhməramlı qüvvələri məsuliyyət daşıyır və təbii ki, Azərbaycan Müdafiə Naziri ilə Rusiya Müdafiə Naziri arasında baş verən telefon danışıqlarında da əsas mövzu üç növbədə bu gərginliyin aradan qaldırılması ilə bağlı olmuşdur. Yəni Müdafiə Nazirliyimizin rəsmi açıqlaması yəqin ki, sizə aydındır. Yəni orada qısa və konkret olaraq göstərilib ki, Azərbaycan tərəfi, yəni Azərbaycan hərbi qüvvələri hansı bir geniş hərbi əməliyyatlar burada keçirmir və ilk növbədə mövqelərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsi prosesi gedir. Və yenə də fikrimi təkrar etmək istərdim ki, yəni keçirsə belə Azərbaycan buna tam siyasi, hüquqi, mənəvi əsas haqları var.
Ancaq elə martın 26-sı tarixində Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb ki, Qarabağda qanunsuz erməni silahlı dəstələri yenidən təxribata cəhd göstəriblər. Azərbaycan ordusu bu təxribatın qarşısını alıbdır. Bu ermənilərin təxribatı davam etdiyi təqdirdə siz antiterror əməliyyatına ehtiyac olduğunu görürsünüz. Bəli, mən hesab edirəm ki, Azərbaycanın növbəti dəfə bölgədə antiterror əməliyyatlarına ehtiyacı var. Yəni biz 44 günlük vətən müharibəsində işğal altındakı ərazilərimizin böyük bir hissəsini işğaldan azad edə bildik, ancaq bir qismində hələ ki nəzarətimizdən kənardadır və bu nəzarətimizdən kənarda olan ərazimizdə də ermənilər özlərinin belə demək mümkündürsə qanunsuz hərbi birləşmələrini saxlayırlar. Onlar müntəzəm olaraq Azərbaycana, onun müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə təhdid yaradır. Və təbii ki, Azərbaycan ilk növbədə öz suveren hüquqlarını bölgədə Qarabağ üzərində tam olaraq bərpa etmək üçün fəaliyyətə keçə bilər. Yəqin diqqət etdiniz, elə bu günlərdə Mətin müəllim Ermənistanın baş naziri Nikol Paşinyan bəyan etmişdi ki, Azərbaycanla Ermənistan dərhal sülh danışıqlarına başlamalıdır. Yəni, əgər bu təxribatlar davam edirsə, bir yandan da sülh danışıqları istəyirsə Ermənistan, niyə bu cür hallar baş verir o zaman? Ermənistan, yəni 44 günlük vətən müharibəsi bitdikdən sonra özünün o qeyri-ardıcıl mövqeyini nümayiş etdirir, yəni davam etdirir. Yəni, bir tərəfdən sülh danışıqlarından danışırlar, amma digər tərəfdən də belə pozucu, təxribatçı fəaliyyətlə məşğul. Həm Qarabağda, həm də bilirsiniz ki, son aylarda sərhədyanı bölgələrdə də onlar ateşkəs rejimini pozub, yəni təxribatçı fəaliyyətlə məşğul olurlar. İki ölkə arasında davamlı sülhün əldə olunması üçün ilk növbədə bir sıra problemlər öz həllini tapmalıdır. Hansı problemlər öz həllini tapmalıdır? İlk növbədə qarşılıqlı olaraq Azərbaycan və Ermənistan ərazi bütövlüyünü tanımalı. Yəni Azərbaycan buna hazırdır. Yəni bu günlərdə Azərbaycan Xarici İşlər Nazirliyi bilirsiniz ki, sülh danışıqlarının aparılması üçün 5 baza prinsipini təklif etmişdir və o prinsiplərdən birincisi məhz qarşılıqlı olaraq ərazi bütövlüyünün sərhədlərin toxunulmasının tanınması idi. Yəni Ermənistan, yəni Azərbaycan tərəfində bu problem yox. Ermənistan Qarabağda daxil olmaqla Azərbaycan ərazi bütövlüyünü tanımalıdır. Sərhədlərinin toxunulmazlığını tanımalıdır və həmin 5 baza prinsiplərinin digəri onunla bağlı idi ki, ilk növbədə gələcəkdə torpaq iddialarından imtina etməli hər iki ölkə. Yəni Azərbaycan bu günə qədər heç bir ölkəyə qarşı, dövlətə qarşı torpaq iddiası irəli sürmüşdür, yəni sürməmişdir. Yəni bu da birbaşa yenə Ermənistana şamil olunur. Yəni Ermənistan artıq başqa xalqları, başqa ölkələrin ərazilərini tutmaq ideyasından fikirlərindən bir dəfəlik daşınmalıdır. Nəhayət bölgədə kommunikasiya xətləri açılmalıdır. Yəni üç tərəfli bəyanatın bir bəndi də onunla bağlı idi ki, Ermənistan üzərinə götürmüşdür ki, Zəngəzur dəhlizini açacaq. O da bugün Ermənistanın o destruktiv mövqeyinə görə həmin öhdəliyi də həyata keçirməmiş qalır. Və yaxud Qarabağda məcburi köçkünlərin öz torpaqlarına qayıtması məsələsi də bugünə qədər həll olunmuş, olunmamış qalır. Yəni, bayaq da qeyd etdiyimiz kimi, yəni üç tərəfli bəyanatla Ermənistan üzərinə götürdüyü öhdəliklərin bir qismini həyata keçirmiş. Bu öhdəlikləri həyata keçirdikdən sonra təbii ki, iki ölkə arasında normal sülh danışıqları da baş verəcək və yekunda sülh müqaviləsi də imzalanacaq. Yəni davamlı sülhün təmin olunması üçün ilk növbədə Ermənistanın artıq özünü beynəlxalq münasibətlərin normal aktoru kimi aparması zəruridir. Yəni təəssüf ki, Ermənistan bu günə qədər, yəni 91-ci ildə müstəqilliyi bərpa etdikdən sonra bu günə qədər beynəlxalq hüquq normalarına əhəmiyyət verməyərək yəni bir işğalçı, təcavüzkar bir siyasət həyata keçirir. İlk növbədə bu siyasətindən imtina etməlidir. Mətin müəllim, Kremlin sözçüsü Maria Zaxarova açıqlayıb ki, aprelin 2-ci 10 günlüyündə Ermənistanın baş naziri Nikol Paşinyan, aprelin 8-də isə Ermənistanın xarici işlər naziri Ararat Mirzayanın Moskvaya səfəri nəzərdə tutulur. Sizcə bu görüşlər nəyə hesablanıb? Yəni bu sülh danışıqları sürətlənə bilər, yoxsa necə? İlk növbədə bu görüşlər ona hesablanıb ki, yəni Ermənistan həm hakimiyyət, həm də cəmiyyətə narahatdır ki, bu dəfə də Azərbaycan bölgədə, regionda antiterror
əməliyyatlarına başlasa, Rusiya seyirci bölgədə qalacaq. Yəni belə bir narahatçılıq Ermənistan hakimiyyətində var. Və təbii ki, Ermənistan Rusiya ilə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsindən və iki tərəfli müstəvidə hərbi siyasi müttəfiqdir. Ancaq onu da nəzərə almaq lazımdır ki, həm də Azərbaycan və Rusiya arasında fevralın 22-sində bu müttəfiqlik fəaliyyəti haqqında memorandum imzalanıb və həmin memorandumun bəyannamənin birinci bəndində qeyd olunub ki, tərəflər, yəni həm Azərbaycan və Rusiya qarşılıqlı olaraq ərazi bütövlüyünü tanıyır, dövlət müstəqilliyini, suverenliyini, sərhədlərin toxunulmazlığı prinsipini tanıyır. Yəni, sabah Azərbaycan Qarabağda antiterror fəaliyyəti başlayarsa, yəni Rusiyanın da buna müdaxilə etmək üçün, yəni Azərbaycan qarşısını almaq üçün nə hüquqi, nə siyasi əsasları var. Çox sağ olun, Mətin müəllim. Təşəkkür edirəm. Sağ olun.